davam edirik. Dünyanın diqqəti yaxın şərqdədir. Həmas və İsrail arasında gedən döyüşlər nəticəsində itkilərin sayı artır. İsrail ordusu Həmasa qarşı geniş miqyaslı hücuma artıq hazırdır. Qarşı tərəfin isə geri çəkilmək fikri yoxdur. İsrail-Həmas müharibəsinin 7-ci günü. Ötən gecə İsrail ordusu Həmasın 750 hərbi mövqeyini vurub. Onların sıralarında yeraltı tunellər, hərbi komplekslər, nəzarət buraxılış məntiqələri və yüksək rütbəli silahlıların iqamətgahları da var. İsrail hərbiçilərini, tanklarını və digər hərbi texnikasını Qəzza zolağı ilə sərhəddə cəmləşdirib. Ölkə Həmasa qarşı geniş miqyaslı hücum əməliyyatına hazırdır. Qəzza artıq əvvəlki kimi olmayacaq. Qəzzaya rəhbərlik edənlər ağır zərbə alacaqlar. Biz onları zərərsizləşdirəcəyik. Orada qalanlar aydın başa düşəcək ki, İsrailə bunu etmək olmaz. Bu arada ölkə parlamenti fövqəladə hökumətin yaradılmasını təsdiqləyib. Artıq and içmə mərasimi də baş tutub. Buna baxmayaraq, parlamentdə fikir ayrılığı yaranıb. Bir çox hesab edir ki, Həmas zərərsizləşdirilməlidir. Problemin sülh yolu ilə həll olunmasına tərəfdar olanlar da var. Onlar qadın və uşaqlarımıza zərbələr endirib, Həmasa qarşı müharibə. Yalnız sülh, yalnız sülh hər kəsə təhlükəsizlik və hüquqlar gətirə bilər. Başqa yol yoxdur. Son məlumata görə Həmasın hücumları zamanı İsraildə azı 1300 nəfər həyatını itirib, təxminən 3300 insan yaralanıb. Yeri gəlmişkən Həmasdan bildirilib ki, son 24 saat ərzində girov götürülən şəxslərdən 13-ü həlak olub. Onların sırasında xarici vətəndaşlar da var. Həmasın təxminən 150 nəfəri girov götürdüyü ehtimal olunur. İsrailin cavab atəşi nəticəsində isə Qəzza zolağında 1500-dən çox insan həyatını itirib. Azı 6600 nəfər xəsarət alıb. 423 min sakin evini tərk etmək məcburiyyətində qalıb. İsrail tərəfi Qəzza sakinlərini təhlükəsizliyi təmin etmək üçün 24 saat ərzində evlərini tərk etmək və zolağın cənubuna təxliyə olunmağa çağırıb. Yaxın günlərdə İsrail ordusu Qəzada fəaliyyətini davam etdirəcək və mülki şəxslərə zərər verməmək üçün hər cür səy göstərəcək. Bu, bir neçə saat əvvəl Qəzzanın mülki əhalisinə göndərdiyimiz mesajdır. Burada məqsəd mülki şəxslərə dəyən zərəri minimuma indirməkdir. Döyüş əməliyyatlarını davam etdirməyə hazırlaşırıq. Qəzza zolağında Həmasın hərbi mövqelərinə hücumun nəzərə alaraq mülki əhalidən təxliyə olunmasını xahiş edirik. Öz növbəsində Həmas Qəzza sakinlərini evlərini tərk etməməyə çağırıb.